Офисайт мағазалар шәбәкәсінің баш спонсорлығы вә Красный Октябрь кондитер фабрикының спонсорлығы ілә «Қыз атасы» сериалы башлады. Дөрт қыз атасы, дөрттә күләкән. Hər biri gözləyir, təkcə öz xeyrini Nazıq izlədir, onların eyvini Biri saxtakar, biri qıskanan, lapalalanar Burada qalan dört qız atası, dört də küləkən Qız atası Gündür ki, bəstirində tay. Bunun gedin evimizə də gecə saat 12-dir. Kukuruz vaxtıdır. Bu. Nazı. Hə? Mən bu mikroba 70 min pul verdim ki, özünə ev tiksin. O niyə çıxıb getmir evinə? Gecə saat 12-dən sonra metroda xidmət göstərmirik. Amma sən hələ kürəkənlə xidmət göstərmirsin. Ay, vidadi, niyə əsəbləşirsən? Elə onu gözdürsən ki, ürəyə tutsun, davleniyən qalsın. Bacıların sevinsin, bacıların. Ölmür ki, Nazı. Sən otur, otur. Mən özüm hamısını başa salacaq. Niyə əsəbləşirsən? Uşaqdılar da. Düzgə evə gəlmirlər ki. Anasının, atasının evinə gəlir də, vidadi. Gələk, hər şeyə əsəbləşəsən. Niyə əsəbləşirsən? Danışırsan da. Bundan mənə də verdi, təhliyyə. Bundan da minəliyizəm, vidadi. Əsəbləşmə. Heç əsəbləşmə. Uşanmaq, məhətlər də bunlara. Vaxtında atamın ev üçün verdiyi pulun başına daş salmasaydın, indi burada minnətli semiçka çıtlamazsın. Haşan, zəng gəlirdim. Çingizardasan, qaz çəkdirirəm. Çingizardasan, qaz çəkdirirəm. Mən nə bilim, bu kebabxanada şişə qaz çəkdirir. Günah səndə deyil ki, günah məndədir. Hamının işinə burnunu soxan təhminə, gəldi bunun işində burnunu soxmadı. Bir maraqlamadı, pulu verdi, arxayına oturdu. Əcəb olur mənə. Gördün, indi nəhayət ki, həqiqət üzə çıxdı, gördün. İndi gördün ki, bizim evimizin olmamasının səbəbi sənin heç bir dəfə də olsun maraqlanmamağındır, gördün. İndi bax, atan soruşanda ki, hanı mənim verdim 70 min? Cavab verərsən ki, mənə görə ata o ev olmadı, Çingizdə qaldı küçələrdə. İndi minnətdə tüm çıxdı orada. Üz gördüm, ey səndə Çingiz. Day, sənə sözüm yoxdur. Mən bilsəydim, səndə belə sifətlər var. O institutda oxuyan baxtlarım var idi. Metroda öz jetonumla səni keçirdib tanış olmazdım.
Təhmiş, atolu gül kimi rejimə salmışdım ama. Saat 9 olmamış, spokoynu noçiya baxırdı, sonra da gedib yatırdı. Az sonra da sizi içəri salırdım da, nə dedin ki atolu yuxusuna qaçırdın, hə təhmiş? İndi zəhmət çəkərsən elə bu qab qarışıq çıxarsa çölə. Nə? Ama, nə çöl? Nə? Sənin çöldən xəbərin var. Baba, bilirsən necə soyuqdur bugün? Mənim nə? Ama bu havada çaqqal qoyunun qucağına girib yatır ki, soyuq olmasın. Deyirsən çıxım çölə belə havada. Elə sənin ərvə belə hava lazımdır. Belə, özdə mənə söz güləşdirmə, bildin təbinə. Atofuz Sherlock Holmes kimi sizinizi füzə düşüb bala. Hiss eləyib kişi ki, Çingiz ev tikdirməyib, hə? Onu da biləcəksiniz. İndi bilirsən nə var? Get həyətdəki o 24 saatlik market var, əriyi də götür, vur qoltuğa, get gəlsin orada. Elə bir nəsə alırsınız, yaxşı? İşitdin? Yatandan sonra girək siz evə. Yatsın, girər, sonra yürüdün. Yürüm. Bunlar da gelin. Gelin. Çıxma bari, Əmidaş, girivə, girivə, tez-tez soyuq olar, canına soyuq deyə, keç evə. Narahat olma. Soyuq belədir ki, adamın canına girəndə çayla zaddan çıxartmaq olur. O mikrobdur, ye, canından çıxartmaq olmur. Hey, mikrob? Xəstəsən, ay baba, nə soyuğum sənə? Yoo, mən atamı belə qoyub gələ bilmərəm. Gəl, gedək. Elə mən də, gedək, gedək, sən o çayı hazırlayın buna. Mən də qəşən keçib ilə bunu, qəşəncə ovxalım gələ. Ay, balam. Ay, balam, mən xəstə zat deyiləm, top kimiyəm. Çıxın, gedin evinizə. Siz də elə himə axtarırsınız evə girməyə. Çıxın, gedin evinizə, gec qalmayın. Hə, gedin, bala, gedin, gedin evinizə. Gedin evinizə. Ay, sağ ol, çıxın, gedin evinizə. Hə, gedin, gedin. Gedirik. Hə, gedin. Gedirik, hə. Gedin, hə. Mən belə gedirəm, yavaş. Atan içəri girdi, yoxsa hələ də baxır. Deyə, baxır. Dayanıb oradan baxır dalmızca. Dalmızca baxır? Canlıda, can! Hələ də dalmızca baxır. Artıq deyəsən, bizə darıxmağa başlayıb. Mələt olma, biz getməmişik. Biz qaydarıq dalmızca. Bu evdən nə vaxt getdiniz, hə? Sizdən ötürü darıxam. Elə qapıdan özüm ötürdüm ki, bilim ki, getdiniz. Hə, gedin, gedin. Mikrob yaman arxıya baxırdı. Deyirəm, eyvana çıxın, baxım, görüm, dəqiq getdilərmi? Nə mənası var? Papa girib içəri, qapını da bağlayıb. Haradan girəcəyib? Ay qız, biz bəy nəsindən ne? Bəy nəsindən. O vaxtlar bizim babalarımız girməz qalaların altından tünel qazıb içəri giriblər. Biz mən kimi? Hə, gəl dalınca. Bu mikrob yeznəmdən mikroba yoluxmuş qızım deyəsən qayıtdılar evə. Mən düz fikirləşmişəm. Bunlar 70 minə ev tikməyiblər. Mən bu dəqiqə onları qarşılayıb dərslərini verəcəm. Heç şey yoxdur.
baş ver, baş ver. Yavaş. Harda diye senin bu kaldığın yer. Sakin, sakin. Bak, bu da Çingiz'in Partizanski yolu. Gördün? Sen bunu ne bak kazmışsan? Bak o ev dikme adıyla her gün çıkırdım evden sizin. Gelirdim ha. Bak gelirdim bu kuyunu kazırdım. Kuyudan sonra tünel kazmaya başladım. Yavaş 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 kazmaya başladım. Elə də fəxrlə deyir ki, bura sərf elədiyin gücü evə sərf eləsədin, indi fundamenti qazmışdın. Hayatonna, Nivezuçi də, Nivezuçi Çingiz. Baxın, mən həyat yoldaşı küçədə qalmasın deyə nələrdən keçmişəm, tünel qazmışam ki, evə girib, sənsə Nibala qalanadını hərəkətlər eləyirsəniz. Deyən görüb, bay, bunun fanarı var imiş ki. Amma yox, maraqlı olsun, da qoy bunu da yandıraq. O nədir? Bu, o vaxt bizim dədə-babalarımız fakir yandırırlar ki, işığa əvəz eləsin. Ay, sağ ol. Həh, necə elə, birinci mən düşürəm, sən düşürsən. Mən düşürəm. Düş, düş, mən qorxma, tutmuşam fakirlə qalın. Yavaş, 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 düş. Düş, Çingiz, möhkəm tuta məni. Tutmuşam, qorxma, yavaş, düş. Çingiz, düş, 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 möhkəm tut məni. Yavaş, yavaş, düş. Ay, sağ ol, qorxma, düş. Aha, bu fakir bizə mani olacaq, qoy bunu atın qırağa. Çingiz! Çingiz! Həss, yavaş! O sürsübinlər nə idi orada? Əks, nə olacaq sürsübinlər? Sənin bu atan bir dost imkan verir ki, Çingiz bayın əksinin nümayəndəsi adam balası kimi süpür arxasında oturub ətini yeməyini yesin. Mən də məşbu oğlan aparıb burada yiyirəm, porsuq kimi. Gündəsin, toz içindəsin. Eyb yox. Sakit. Kız atası. Gəlirsən təhmiş, sənin ərin təzə işə başladı. Bugündən sonra başlayacaqam uşaqlar üçün məktəb ləvazimatları satmağa. Çox əla bir işdir. Bax, uşaqlar üçün burada cürbəcür qələmlər var. Sonra cürbəcür fikir ver bu rəngli uşaqlar üçün, rənglərdir. Sonra bax, bunu görsən, bu şeydə uşaqlar oynuyor, bu xamır. Bəli, uşaqlar oynamaq üçün bu pərqardır, əladır. Sonra hanı, bax, bu markedir. Deməli, bu iki tərəfidir, bu tərəfi də yazır, o bir tərəfi də. Bununsa bir tərəfi yazır, o bir tərəfi bozur. Çox qəşəkdir. Sonra bax, ay, sağ ol, götür, götür. Bildimi bunları? Dəftərlər də var, yaxşı. Ay, Çingiz, bildi nə bunları? Hamısı gözəldir, qəşəkdir, amma atam bunları ofset mağazasında eləyir də, yəni təşkil eləyib bunu, hamı da gəlir, sevə-sevə alır. Doğrudan? Hə. Və mənim niyə xəbərim yox idi? Atan deməyib mənə, hə? Eyb yox, nə olar, mən onda başlayaraq başqa bir işləm məşğul olaram. Heç bir problemi yoxdur, heç bir problemi. Sadəcə evə gəlirdim, gördüm qapının ağzındadır, bildim ki, atam bunu evə gətirir. Elə özümlə götürdüm, gətirdim qonaqda. Qız atası. Nazı, bugün yaman yorulmuşam. Bax, qoy sənə bir qəşə çay gətirim, yorğundan çıxsın, yaxşı ayı qatı. Bu dəqiqə, bu dəqiqə. Bam, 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 pah! Nazı. Can Nazı. Bizdən kim getmişdi Moskvaya? Buyur, heç kim. Bu haradan çıxdı, Moskva nədir? Bəs bu qırlyaş, piteçli malako, alyonka konfetləri haradandır? Bunları Moskvadan bizə kim göndərib, kim gətirib? Ayvi dadı. Bəyəm, indi konfet almaq üçün Moskvaya getmək lazımdır. Deyək, evimizin altındakı marketdir də onu deyək, ged aldı. Hə, belə dedə bəs. Hara gəlsən, ayı da, çayın qal. Demədin, evin yaxınlığındakı marketlər, konfetlərdən var. Qabaqdan yeni il gəlir, qalmayacaq. Gedim bu konfetlərdən alım, bayram üçün saxlayam. Ayı da, qırlaşdan 3 kilo alıyam, mən çox yiyirəm. Yaxşı, yaxşı, yaxşı. Yaxşı. Gəldim, gəldim, bacışqa. Bax, qoşulduqlarının hamısını almışam. Gətir, çıxart. Bax, bacışqa. Bilirsən də, yeni il qabağıdır, ən çox ehtiyac mayonezədir.
Mən də bizim süfrəm ayına zaldım. Bir də ki, Mamulya dedi ki, yerli məhsulaq. Çünki yerli məhsullar hazırlanan kimi satışa çıxarılır. Özdə ki, bacışka digər mayonezlər kimi su salmır. Ay qız, bilirəm də. O gün Çingiz də 5-6-dan alıb gətirmişdi. Özdə bax, bunu görsən, zeytunluları da var, sadələri də. Bacışka, deməli onda bundan sizdə 5-6 dənə var da, bunları da mən apararam evinizə. Ay qız, 5-6 dənə almışdı ya, amma qalmır ki, sən Çingizi bilmirsən. Hər şeyi mayonezə yer. Yumurta pişirirəm, mayonez vurur. Kartof qızardıram, mayonez vurur. Toyuq pişirirəm, mayonez vurur. Elə indi bax bir dənə qalıb, o da ki, bax elə burdan elə yarım çıx, yarıdan da az. Gözləyin də bunu qatım. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu və Krasnoy Oktyabr konditor fabrikinin sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu və Krasnoy Oktyabr konditor fabrikinin sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Balam, bunlar gəlib çıxmadılar. Hə, yəqin getdilər evlərinə. Deməli, mən səhv eləmişəm. Çingiz ev tikib. Yoxsa bu, 2 dəqiqənin içində göstəpək kimi yeri qazıb, lağım atıb evə girmədilər ki. Amma yenə bir axtarım, baxım, iyi görüm nə var, nə yox. Elə qapıdan gələrdiydi, oradan niyə gəlirdi ki? Doğrudan da. Yəqin biz gələndə qapını bağlayıb, onda kəbəl eləyək. Qapını bağlayaq, yoldan keçən, azı bilən gəlib evə gələr. Yaxşı, dur. Ay, aç qapını, aç. Var baxın qapını. Sən bağla. Nə üçün deyiz? Sən bağla. Bağladın. Yaxşı da. Bura bax, gedin, gedin yataq. Bu bura atdığında baba görəcək. Götür. Bura bax, o kitab var idi, Avzi Qaysi Patsıldı. Daha oxumursan o kitabı sən. Boy, bu qapı niyə bağlandı? Boy, ha bu qapını kim bağladı? Görəm, bu qapını kimsə bağladı, yoxsa özü bağlandı. Ay, Nazı. Nazı? Bərkdən çağıra da bilmirəm, ey. Qonşular eşidib deyəcəklər ki, nəzakət vidadini atıb bayraq, qapını da bağlayıb içəri buraxmır. Nazı? Ay, Nazı? Hə, ziblə dönmüş, telefonla qalıb otaqda, ey, çağıra da bilmirəm. Nazı! Ölmüşsən! İndi mən nə tər eləyim bu evə, mən hardan girib, neyniyim, mən qaldım. Çövbə, çövbə qaldım. Gəl, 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 gəl. Tez, təminə, tez, gəl. Gəl, tez ol, nə qədər kimi doş gəldim. Ay, həbsə alın qız, axı biz bir yerə kitab oxuyacaq, hapsi, qaymsi, patsalı. Kip yox, qalsın soruya. Əsas yatmaq deyə yatmaq. Bir doş elə bildi ki, indi pıqqabıq yatmı verib kirləşir ki, Çingiz bayırda qalıb, bu deyil. Çingiz yerin altında bilir, üstündə yataq, gecə xeyrə qalsın, Çingiz. Nazı! Ay, Nazı! Ay, bu mikrobda bir yol mənə xeyir gəlmədi də. İndi o evində bəlkə mışıl-mışıl yatır, amma mən burada soyuqdan donub ölürəm. Nazı! Ay, Nazı! Axşamınız xeyir, ay qonşu. Axşamınız xeyir, Nazifəli xanım. Necəsiz? Sağ olun, çox sağ olun.
Əgər orada izninizə qapı açan yoxdursa, buyurub gələ bilərsiniz. Yox, nə əziyyət çəkirsiniz? Bizim qapımız sizin izninizə hər zaman açıqdır. Narahat olmayın, narahat olmayın Asfər xanım. Açarlar indi. Oy, bu nə psixo idi gördüm. Vay. Görürəm, əlimdə bir pişik. Başı da vidadinin başı. Kim ona piş piş deyir, pişik gedir onun qucağına. İşdir sən, ay vidadi. Vidadi hanı balam? Başa düşmədim. Haradadır başa, anlamadım mən. Gecə saat gör neçədir bu, sahardadır bu. Başa düşmədim. Vidadi! Ay qonşu, gəlin tərsliyə eləməyin. Bayaqdan qapını döyürsünüz, görürsünüz açan yoxdur. Rənginiz gömgüy olub soyuqdan. Gələ bir stəkən çay için, biraz isinin, özünüzə gəlin, rənginiz, ruhunuz yerinə gəlsin. Nasibər xanım, çox sağ olun. Mənə görə əziyyət çəkməyin, narahat olmayın, indi açarlar yəqin. Qonşu-qonşu nə günə lazımdır, nə əziyyətə, tək sizin əziyyətinizi mən çəkim. Gədə bir stəkən çay üçün sözümü yerə salmayın. Narahat olmayın, deyə... Nə gözəl mənzərədir. Az, Nasbəri. Nə istirsən mənim ərimdən? Ay nazı. Nə nazı? Ay nazı, qapı bağlandı, qaldım çöldə, bayaqdan çağırıram, eşidib açan yoxdur. Qapı bağlanmışdı, çöldə qaldım. Ay nazı, sən başa... Dəyən görün, sən sus. Sən gecə vaxtı çöldə nə inirdin ki, qapı da bağlandı, qaldım. Ay nazı. Nə, nə nazı, nə, nə? Deyərəm, bir deyirəm, qapı bağlandı, qaldım çöldə. Dilin topuq vurur, idarə saxla. Şuş, ay nazı. Eşid xanım, deyirəm də sizə, səhv başa düşməyin. Baxıram, hava soyuqdur, bum buz olub, gömdüyü göyərim. Dedim, aparım bir stəkən çay içsin. Bir şəkər buradan, paxlavadan yesin, özünə gəlsin. Nasibər xanım, çox sağ olun, gəlmək. Dayan görək, qoyun tüpkə, şəkər bura, saxla. Özün də qoğalı oxşuyursan elə. Aynen. Nasibəri sən, Gülfəri sən, mən bilmirəm. Bu gecə vaxtı da mənim səsimin tonunu qaldırma. Mən çoxdan hiss etmişdim ki, sizin hasarla bizim hasarında bu birdaşı laxlayın. Aynen. O dəqiqə sancdı ki, burada nəsə var. Sənin gözün bizim həyətdədir. Anar, anar, gedək. Nasibəri, sənin başıma bir oyun açaram. Nasibəri? Nasibəri, səni! Saçma başımı nə günə topdur? Üfritə, dayan bir vadi. Sən gələrsən bura, buna bax bir. Hey yatsızın qızı, gör mənə nə deyir. Buna bax, mənim ərimə göz dikdiyi bəs deyil. Yandım, töküldüm. Mənə hələ deyir ki, sən yaşlısan, ey yaşlısan. Mən sənin yanında cavanam. Mənim cavanıma bax. Nəzakət qadasını alın, nə yoldu döydü onun saçlarını vidadiyə göstərdi ki, kimdir yaşlı, kimdir qoca. Buna bax bir, gör mənə nə deyir. Nazı, Nazı, Nazı qapını aç gəlim, hər şeyi sənə başa salın da. Sən səhv başa düşdün, ey. Qapı bağlanmışdı, qalmışdım çöldə. Nə qədər çağırdım, işləyib qapını açmadım. Qonşu, Nasibəri səsə gəldi. Gördü ki, soyuqdan üşüyürəm, dedi ki, ay qonşu, gedək bizə bir stəkan çay iç qızış. Burada pis nə var ki? Yaxşı elədin, get, get, get o Nasibəri, o da sən, get. Amma sən nahaq onun saçın başın yoldunda, indi burada qonşuyur, indi pis söz deməmişdə ha. Sən ancaq o qonşunun saçının başının dərdinə qal. Sən nə vəcdinə ki, nə zəkət burada fikirdən partlayır, dərddən partlayır. Get o Nasibəri, Gülpəri kimdir, nə zibildir, get onların evinə. Orada da qal elə çayvı durdu ki, Gülpəri nəhtər özündən çıxardı. Ay, Nasibəri.
Həmin bu mikrobu evinə yola saldım. Bu nətər gəlib girib bura. Mən özüm öz evimə girə bilmirəm. Bu gəlib məndən qabaq girib yatıb burada. Bu nətər içəri girib mən başa düşə bilmirəm. Hə, mikrob. Hə, mikrob. Hə, dur görün burada. Hə, dur görün burada. Hə, dur görün burada. Dur çıxma ara görün. Dur çıxma ara görün. Çıxma ara. Dur. Dur çıxma ara görün. Çıxma ara görün deyirəm sənə. Gəl çıxma ara. Sənə görə mən zülüm çəymişəm burada. Dur çıxma ara. Gəl. Gəl çıxma ara sən. Gəl çıxma ara. Vidadi, qoy, kömək eləyim sənə. Bugün heç çörək də yemədin, yaxşı. Bax, nətər olacaq bu dərmanın araş qarnına nətər içəcəksin. Heç olmasa buterbrod eləyim sənə, hə? Hə, Vidadi, ala giyin. Qoy, mən kömək. Bırak, bırak, bırak. Bundan sonra heç sənin əlindən dərman da içəcəksin. Axşam bir avr elədin evə. Bilmədim. Səsküyə bütün qonşular yığışmış. Yaxşı da, cəmatın evində göz səsküyü olmur ki. Mən nə bilim o... Tülki bu şələ quyruq Çingiz qapını arxadan bağlayacaq, səni üçün ödə qoyacaq. Mən də elə bildim ki, belə öz keyfindən belə çıxmışsan hava qəbul eləməyə. Mən nə bilim ki? Nazı, məni neçinli tanıyırsan? Axşam sənə deyirəm ki, başa sallam ki, hər şey sən fikirləşdiyin kimi olmuyor. Cəmatın saçı yolma. Mən sənə yavaş deyirəm, sən qızışırsan. Mən sənə bəsti deyirəm, sən qızışırsan. Hələ, mənim üstümə də gəldin. Başımı bir balaca qırağa çəkməsəydim, sənin şillən mənim indi qulağımda partlamışdı, cəmatın gözünün qabağında. Qışqırırsın. Bazı, bax, sənə axırıncı dəfə deyirəm. Bu? Özünü yığışdır. Təzə gəlin döyürsən məndən ötürü, bəsti tuhaq. Mən taylarım heç ərə getməyə fidadə bildin. Ona bax, görməni ödədik. Boşum, sən bu tərəfə tut, bu tərəfə tut. Tut. Hə, Papilya. Papilya, görəm bu bütün müdürlərin maşını təmiz olur. Mən də qərara gəldim ki, bu gündən hər gün sənin maşını yuyacam. Sən də müdürsən, müdür adamsan sən də. Hə, bunu ya axşam yuy, ya məni işə qoyandan sonra yuy. Hə, mən işə getdiyim yerdə bu maşını niyə belə köpkə batırmısan? Papilya, mən dedim, mən maşını köpüyləsin. Hava proqnozunda deyilmişdi ki, bugün yağış yağacaq. Biz də köpüylədik ki, yağış yağanda təmiz yuyulsun. Siz bala, birazcə da başınızı köpüklə yuyun. Bəlkə beyninizin o pas açılar. Hə, qızosu, görün maşına. Yaş, gözlə, Papilya, şu an bir gətirəm o tərəfə, gözlə. Otur, görürüm sən maşına, hə, qız, otur maşına. Sən ver, döndər arxasında, yiyin, gedək, Papilya. Nə olub çırta-çırta almışsan, hə? Nə yurt salmışsan atağın evində? Dur gedək özəmizə səbəşə, sən mənim canlısın. Nə var ya bizim evimizdə? Heç nə, amma adamın evində turmuşam gül kimi turmuş deyirəm. Bizim ailənin, mənim ailəmin turları. Deyək, kukruzla yiyirəm, bütün günü kazinatla çay içirəm. Amma bizim evimizdə nə var? Heç nə. Yaman ağız dolusu danışdın, ha? Doğrudan deyirsən, qoy mən... Mən də qoy çıxdım. Duyun, bunun dadı nədir ki, səni bura belə bağlayıb, ayrıla bilmirsən burdan. Ailəmdir, ailəm, Səbişan, məndən də indiyə qədər bütünlərdən çıxdamamışam. Bura bax, bizim ailə, premium, hansını açmıyam. Nə bax? Marketdə var da, yedə alçıda da, bunları mən almışam. Nə bax, nə bax. Aa, hədiyə, deyən görün, nə çıxdı dəxtimə. Velosiped! Gördün indalik mənim bu evə bağlayan qüvvə nədir? Səbişa, Naska gəlib görsə ki, biz burada onun tumlarını çırtdıyırıq, bizi bir tər eləyəcək, dur. Dur, Səbişa, dur, yolda mən səni alarım. Tək öz evimizə gedək. Mama qurban, nətərsən? Saçların necə oldu? Ay, mədiş, necə oldu? Mamula, elə təəccübləndim ki, saçlarım yup-yumuşaq olub. Sənə
Özdə mamulya, kəpəyində izi tozu qalmıyor. Kim də görürsə soruşur ki, saçma hansı şampunla yemirsən. Neyinirsən az? Ağacla böcəklə şəkli çəkdirdiyin bəst elində şampunla çəkdirirsən. Bu nədir? Mamulya, Head & Shoulders müsabiqəsində şəkil çəkdirirəm. Bax gör, bundan nasıl? Nə müsabiqədə eləmədik? Mamulya, bu Instagramda gördüm ki, bütün rəfiqələrim Head & Shoulders-dan şəkil çəkdirib paylaşır. Mən də girdim qadmon.com saytına, oxudum ki, nə məsələdir. Deməli, saçımı yuram Head & Shoulders-dan, sonra bax belə şəkil çəkdirirəm. Dedim ki, biləsin, hashtagını paylaşıram Instagramda. Sonra? Super hədiyə bilirsən, mamulya nədir? Düz 2000 manatlıq alış-veriş kartı. 2000? Ooo, nə qəşəng. Ondan əlavə, hər həftənin qalibində 500 manatlıq gözəllik kuponu verilir. Hə, bu kuponda Grace gözəllik salonlarında istifadə ediləcək. Mamulya, bilirsən, müsabiqə düz 7 həftə davam edəcək. Bəlkə sən də qoşulasan. Az nə qoşulasan, mama artıq qoşuldu. Tez elə, mamaya bir dənə Instagram səhifəsi aç, tez elə. Mamulya, qoy şəkillərimi paylaşım, sonra sənə açaram. Офисайт мағазалар шәбәкәсінің баш спонсорлығы ве Красный Октябрь кондитер фабрикінің спонсорлығы ілі «Қыз атасы» сериалы рекламлардан сонра давам едәчәй. Офисайт мағазалар шәбәкәсінің баш спонсорлығы ве Красный Октябрь кондитер фабрикінің спонсорлығы ілі «Қыз атасы» сериалы рекламлардан сонра давам едер. Alik, mama qurban, sən dünənki həngaməni görərdin. Nədən ona spərini, saçlarını, başı qopacaydı yerindən, başı qopacaydı. Keçəl elədim onu, yaxşı oldu, yaxşı oldu. Gördün deyəndə ki, Naska, mən Instagramda canlı yayımda baxırdım da. Üzləyirdim də səni. Hamısını qorucular çəkirdi, dayanmışdı. Tamasa verirdi, tamasa verirdi nası. Naska, özüm ölüm deyirəm sənə. Mən indi bildim ki, bu qısqanclıq Səbinəyə kimdən keçib? Səndən. Məndən. Belə götür məni. Götürdüm, sonra. Mən kimləsə ağızlaşanda, çənə boğaza çıxanda nəsqam. Həyatım boyu mən mədəniyyətimi kənara qoymaram. Bax, əsəbləşdün, hisslərimi çılovlaya bilmədün, həmişə mədəniyyətdə olmazsan, mədəniyyətimi kənara qoyma ki, məndən sənə bir kürəkən amanatı. Nə oldu? Belə nə şey deyirsən? Başa düşmədim. Alik, sən mənə burada mədəniyyət dərsi keçəcəksən, sən mənə mədəniyyət öyrənəcəksən, hə? Sən özündən belə çıxdın, Alik. Əxarızdən matıq! Yaxşı da, Naska, əşşi. Sən də indi qonşularım saçını başını yolan kimi düşündü mənim üstümə, mənim başımı saçımı yol günən indi. Yollaram bir daha, sən də ərin gecə çıxsaydı, darvazadan o tərəfə danışsaydı, yolardın da, yolardın. Qan-qan deyirsən, ha, sən Naskaya, aa. Söz məsəli deyirəm. Bu nədir? Sındırırlar qapını. Bu kimdir? Qapıdan Naska. Qoy nəzakət çölə çıxsın. Qoy nəzakət çölə çıxsın, görüm onun əlləri bu qədər uzandı, mənim bacımın başına əl atır. Belə şey olar. Nəzakət indi sənin gündən betər hala salım, indi o da baxsın. Başa düşməm, nə olub ki mənim halıma? Daha nə olasıdır ki? Başındakı bandananı çıxartsan, Qarabağ futbolçusu Richard Almeida'nın başına oxşuyur. Nə olmalıdır, day? Qoy çıxsın bu çölə. Artıq ofisayt mağazalarımızı Lənkəranda, Tovuzda, Bərdədə, Sumqayıtda, Göyçayda açdıq. Yox, hələ Göyçaydakı filialımızı bu yaxınlarda açacaq. İnşallah. Belə. Sumqayıt. Papulya. Həh, qızım. Buyur, bəsəncə. Həlam. Həh, qızım.
Ay Nazı, ay Nazı. Axşam nətər, məni qonşuların yanında bir abir elədiyi bu arvad. Hələ də özümə gəlməmişəm, ey. Yadına düşəndə yenə də əsəbləşirəm. Ay qızım, mənim hələ çayım var axı burada. Papola, sən axı bir saatdan bir çay içirsən, mən də gətirdim ki, bir də mənə rahat eləməyəsən. Yaxşı qızım, yaxşı, get. Mən soyuq içərəm, eyim yox. Get, get. Bacım üstə hücum çəkirsən. Sənin üstə elə hücum çəkib üstündən keçərəm ki, elə bir üstünə asfalt çəkən keçir. Ay bacım, ay canım gözüm, ay anam. Niyə belə sərdəşimsən axı sən ha? Mən başa düşə bilmirəm. Qadınla qadın saçlaşar da. Ayağımın altında torpaq olum, sən mənim canım şişirtmə. Bilirsən nə var? Az, naz, fəri, sən gül, fəri, sən nə səs? Sənin gecə vaxtı, nə, nə, nə? Az gecə... Mən çağırdım sənə. Hə, Səbuhi, gəldin mi? Necəsən? Bəli, bəsdir sən də. Səbuhi, bu masaüstü dəstərimizdən ambardan yığırsan, çatdırırsan Əhmətlidəki filialımıza. Tez elə, çatdır onları. Papulya, hə. Onlar bunu mən götürürüm. Hə, onlar, onlar. Ambardan göndərərəm ora. Hə, yaxşı, onu götür ambardan da çatdır mağazaya. Gedin, Papulya. Hə. Gedir ama. Ay, Səbuhi, get də tapşırın yerinə yetir. Yaxşı, Papulya, hə. Qoşumuz Nasperi var, hə. O yenə Mamulyanın üstünə dava-dalaşa gəlir. Ay, qızım, onu sənə kim dedi? Deyə, Papulya, qoşularımız bayaqdan İnstagramda canlı yayım açıblar, mən də ürək göndərəm. Oy, ay Nazı, ay Nazı, məni bir abir elədin, ay Nazı, tez, tez, sən bu yedinin başını saxlasın. Naska, Naska bırak. Naska, bir de diyen, Naska diyen. Gözünü çıra bak onu. Çəkimizə güvənirsiniz siz, iki bacılar. Baxmına, of-lof kimi arıq ama ölsüm ölüm. Sizin ikimizi də kündə kimi yayıb açaram. Haberimiz olsun. Naska, məni yandıran bir sən nədir? Mən ayrıq ildə bir dəfə ayaq açıb bura gəlirəm. Mən 33 yaşında adamı mənim canımı yıxıblar boğazıma, Naska. Alek, başqa vaxtda mədəniyyətdən dərs keçirsən, amuva, qaynanova. Yoxşu, izini qonşulardan ayıb da. Alek, mama qurban. Əsəbləşmə, səhvdir bütün. Nədir? Gedib sizdən şikayət yazaram, gələrsiz. Şikayət yazıb, nə bax? Nəsi bir yazırsız, yazın, bax, bax, bax! Yazacaq, göyə bir hərif tanıyım. Keç içəri, Nazqa, cəmaat daxır, hava soyuqdur, Nazqa, keç içəri. Keç, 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 Keçin içəri görüm, keçin, keçin, keçin. Keçin görüm, keçin içəri görüm. Bir daha deyək. Nazı, keç içəri. Oy. Hə, bu nə oyunu çağırdırsınız? Cəmat tamaşa durur bu. Bilmirik. Alik, indi bu arvatlar aydındır, qıskanırlar, bir-birilə dalaşırlar. Hə, sən niyə bu arvatlarla dalaşırsan? Bir daha deyək, qoy məni. Nazı, sən dayan bir dəqiqə. Qoy dalaşın, görüm nə olur. Hə. Bir daha deyək, bu qoşu yoxdur, Nasperi. Nasperi, ölsün o belə. Hə, yaxşı, Nasperi. Başsını da dartıb gətirib üstümüzə, o həddini aşıb, vida deyəcəyim.
Gördüm, bunlar dava qırğın edirlər, bir-birlərini qırırlar. Mən özümü attım ortalığa. Deyirəm, mən kişi qıylağıyam da. Bir mənim ağzımdan çıxan sözümü bir qulağımız eşitsin ki, mən nə deyirəm. Bu qıçqırmış bir əşqi xəmiri qayıdıb mənə deyəsən ki, sən kişi qıylağısansa özünü niyə ortalığa atırsan mənə? İdadi, mən mayası gəlmiş xəmir kimi aşıb daşmadım. O deyir bu. Bir dəqiqə dayan. Sən də qaynanan kimi xoda düşdün, dayanmırsan, bıçaqla görün. Ay, vidar, xoda... Nazıq, bəsdir. Siz məni bu məhlədə biabr elədiniz. Dayı, mən bu məhlədə yaşayıb qonşuların üzünə çıxa bilmərəm. Mən qərar verdim, mən bu evi çardıram satdığa. Özümüz də gedirik 70 minə ikincizə tikdirdiyimiz həyət evində qalmağa. Ay, vidar, şey... Hansı həyət evi? Nazıq, sən cıngırını çatma. Oturun maşına getdik, deyirəm. Mamula, yıxıldı, mamula. İnstagrama qoyduğum videolar bilirsən nə qədər baxışıyım, mamula. Qız, mamula. Az, mən sənin İnstagramda şəklimi qoyum ağlayım. Az, İnstagram vaxtıdır. Uuu, evim yıxıldı. Alek, bir şey fikir. Hansı evdən, hansı evdən danışır mı? Öldürəcək məni. Alek. Aycan. Mama qurban, təhmir sizdədir. Sən gelirsən Səbinəyə. Aha. Denən ki, təcili, əyağına giyinsin o şəftlərini. Birbaşa xarabasına. Biz də duraq. Daska, mənim əsəblərim yerində deyil. Yol üstü məni də moğulların birinin yanında düşür dərsiz. Şopping eləyib stres atım, Daska. Özüm də deyiləm, ay nazı. Bireyim, bak, gecək. Gedim, şalımı dəyişim. Durun, marş, hamımız. Gedik. Tez elə, tez elə. Gəlirəm. Günün ayakkablarımıza, tez elə, tez elə də. Get. Valla, niyə bu çölün düzün ortasında dayanmışsan? Ano tikdirdiyiniz ev, biz apar oraq. Budur da, deyə tikdirdiyimiz ev budur. Bir dənə qapısı var idi, onu da götürdü, getdi. Nazı. Can, Nazı, can. Nazı, Çingiz mənim 70 minimə tikdirdiyi evdən danışanda adamın ağzının suyu axırdı. Hanı o ev? Hanı, mənə sual verir, hanı. Mən nə bilim, hanı. Qorxurdum da, deyim ki, ev yoxdur, hesab yoxdur, aydı dadı. Dedim, ürəyim tutar, elə... Nə oldu, papilya? Nə oldu? Dedim, ürəyim tutar, əlimdə qalasa, aydı dadı. Yadında pulu verdin. Atozofa günə qoydu, istəyirsiniz, anonsa belə olsun. Getdiyə, Türkiyəyə bir həftəlik dincəlməyə. Nə bilim, Allah bilir, başına, harada daş salıb, başına daş düşsün, pul yoxdur, ev yoxdur. Məktub qoy, bəyə. Məktub yazıb qoyub ki, vidadiyə deyin, evin 70 minin halallığını versin. Nə danışıram? O maşını açarı ver, görmə. Ara gəlsə bu vəziyyətdə. Açarı ver bura. Sən bu hüsursun. Dedim, Çingizə halallıq ver. Sən bu sirən. Halallıq ver. Qaç, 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 açarı. Mama, o günə halallıq versin də, niyə qaçsın alayacaq? Az, az. Küs səni təhtənə, ərindən elə bir ağıldasa. Az, eləyə halallıq verirlər, az, sən elə burada bastırıb. Az, atom. Atom, bura gəl. Atam, atam. Atam, atam. Çingiz. Ya dalınca. Sən beləli, gəl, nə yaxşı yaxdırsınızdır. Şəkər bura, saxla, elə özün də şəkər bura yoxşursun, saxla. Anır. Nə hə? Kürüm tutarım. Boş ver, yıqma bura. Kürüm etsin. Əsəbləşmə. Sözümü deyək. Nə? Kimi sən? Nə söz var? Nazqa! Nazqa! Nazqa!
Bu nədir? Nəskə, sakit olun. Sən mənim canımı sakit. Bu nədir belə? Nəskə, sakit. Narahat olmayın, narahat olmayın Nazifer xanım. Açarlar indi. Yerin nə dərdi? Ofis Ait Mağazalar şəbəkəsinin baş sponsorluğu və Krasnoy Oktyabr Konditor Fabrikinin sponsorluğu ilə Qız Atası serialı bitdi. Qız Atası